Qurban Qurbanovdan yenə xəbər var. Təbii ki, Qurban Qurbanovun Qarabağ komandası bizim könlümüzü və dəlbimizi fərahlandıra, fərahlandıra gedir. Azərbaycan futbolunda indiyə qədər görünməmiş ilkilər yaşayırıq və bu Qurban Qurbanovun sayəsindədir. Qurban Qurbanovun nə qədər mərd, nə qədər qürurlu, nə qədər ləyaqətli bir vətəndaş və məşhçi olduğu haqqında biz uzun uzun danışmışıq, əziz tamaşaçılar və Qurban Qurbanovdan yenə xəbər var. <coughs> biz zəif oynaya bilərik, inamlı olmaya bilərik. Lakin biz meydandan döyüşsüz çıxa bilmərik. Bu sözləri Qarabağın baş məşqçisi Qurban Qurbanov komandasının Macaristan'da Ferencváros klubunu məğlub etməsindən sonra geyinib soyunma otağında futbolçularla söhbəti zamanı deyib. Oyundan sonra qələbə çıxış edən Qurbanov bunları söyləyib: "Biz udmağı da Onu qeyd etməyi də bazarmalıyıq. Meydanda sadə, ürəkli və cəsarətli olmalıyıq. Belə də olmalıdır. Çünki bu Qara Qabardır. Çünki biz bütün ölkəni Qara Bağla təmsil edirik. Və çox mənidar sözlərdir. Zəif oynaya bilərik, inamlı olmaya bilərik, lakin biz meydandan döyüşsüz çıxa bilmərik. Təbii ki, inamlı da olmaq lazımdır və meydanda sadə, ürəkli və cəsarətli olmalıq. Sadə bir formula. Belə sadə formulla Azərbaycan mərhələlər artlıya artlıya gedir, inşallah, gələcəkdə də irəli olacaq. Sadəcə Qurban Qurbanovun Azərbaycan dilində danışması, vurulan qolun imtina etməsi, döyüşçülərin, futbolçuların sahədə Azərbaycan uğrunda döyüşçülər kimi davranmasını istəməsi məncə onun tələbələrinin Sirr, qələbənin sirri sadəlikdə, ürəkli olmaqda və cəsarətli olmaqda yatır. Bunu bizim Qurban Qurbanovun resepti kimi də qəbul etmək olar.